Qadimliyi və tarixi şəxsiyyətləri ilə adını xüsusi qeyd etdirən Gəncə şəhərindən sizi salamlayırıq. Bu dəfə sizə Azərbaycan Xalq Respublikasının banilərindən olan Nəsibbə Yusifbəylinin evini göstərəcəyik. Gördüyünüz bu evdə Azərbaycanın müstəqillik ideyalarının təməli qoyulubdu. 20-ci əsrin əvvəllərində dünya və Azərbaycanda ictimai-siyasi vəziyyət gərgin idi. Şar Rusiyasının bölgələrdə yeritdiyi sərt siyasət və qeyri-millətlərə qarşı həyata keçirdiyi təxribatlara cavab olaraq xalq nə edəcəyini bilmirdi. Onun özünü tanıması, milli kimliyini dərk etməsi üçün adi bir təkan günün tətiklədiyi ən önəmli nüansıdır. Bu təkanverici qüvvə isə millətin fədailəri oldu. Həmin fədailər sırasında Nəsib bəy Yusifbəylinin xüsusi yeri var. Azərbaycan Xalq Cümhuriyyətinin sonuncu baş naziri olan bu dahi şəxsiyyətin yetişməsində Gəncə mühitinin rolu danılmazdı. Onun doğulub böyə başa çatdığı evə daxil olduqda insanın gözündə həmin tarixxanlar canlanır. Bu ev, millətin azadlıq ruhunun formalaşdığı yerin məbədi sayılmaq olar. Əbə-seyrə dəyil ki, 1905-ci ildə millətin ermənlilərdən qorunması üçün yaradılan difa təşkilatının da ilk iclası bu evdə keçirilib. Bununla yanaşı, 1918-ci ildə yeni qurulan cümhuriyyətin qərarları elə bu evdə müzakirə olunub. 1920-ci ildə Nəsib bəy müəmmalı şəkildə öldürülsə də, onun ideyaları hələ də yaşamağa davam edir. Hazırda bu müqəddəs ocaqda onun bacısının nəvəsi Rəfat Cuvarlı yaşayır. Xoş söhbət olan Rəfat bəyin dediklərilə keçmişə səfər edə bildik. O çox böyük birincisi maarifçi idi. Nəsib bəy birinci olaraq bizim təhsil sistemamızı yaratdı. Bizim ordumuzda O vaxtı ordunuya rəhbərlik edirdi Sulsalov. Onun yerinə Mehmanovlarov gəlir. Mehmanovlarov da ki, dünyada məşhur bir general idi. Mehmanovlarovun düzgün hərəkəti ilə 40 minlik nizam-nizami ordu yaranır Azərbaycan da. Ondan başqa macərl olan vaxtı Bizim universitetin yaranmasının əsasının əsası Nəsibbəy oldu. Evdə zamanında Nəsibbəyin istifadə etdiyi əşyaların çox az qismi saxlanılır. Sonda Rəfat bəy qeyd etdi ki, evin qapıları hər bir ziyarətçinin üzünə açıqdır. Sujeti hazırladı Almaz İbrahimova, Ramil Şükürov.